Salam dostlar. Ağcabədi Regional Mədəniyyət İdarəsi, Laçın Ən Mərkəzləşdirilmiş Kitabxana Sisteminin İnformasiya Resurs Şöbəsinin fəal oxucusu Məmmədli Nigər. Mən Evdə Qal sağlam qal aksiyasına qoşulmuşam. Evdə qalaraq tariximizi unutmuraq. 10 may Ulu Öndər Heydər Əliyevin ad gününə örəndiyim şeiri sizlərə təqdim edirəm. Bir işıq doğdu yurdda, o vətənə gələndə. Səs verdi millətinə, söz verdi millətinə. Yaraddı Azərbaycan, huzur dolu bir məkan. Öptü ulu bayrağı, öptü Quran kitabın. Azərbaycan adı, Azərbaycan adına, yaydı dünyalara, millətlər sırasında, qəvimlər arasında. Bu adı əks etdirdi qayalara, daşlara. Millətlərə göstərdi Azərbaycan hünərinin, çoroğlu cəsarətinin, bir nizami hikmətin biçmənlərə sözü ilə. Böyük sərbələr vurdu. Elm verdi gənciyə, yetirdi kamilliyə. İndi də yaşayır o minlərcə ürəklərdə. O ürəklər səninlə döyülür, ula öndər. O ürəklər səninlə öyünür, ula öndər. Sağ olun dostlar, evdə qalın, sağlam qalın. Tariximizi unutmayın.